Duyduk, duymadım demeyelim. Uyanları uyandıralım. Uyanları uyandıralım. Uyanları uyandıralım, durduralım. Bugün Türk mutfağından nelerimiz var? Ver mene usta. Hoş geldin sevimli tamaşaçılar. Ben sponsorlarıma teşekkür ederim. Baş sponsorum Smek. Sponsorum Karamanlı ayakkabı brandi. Şirinler Günama Hantumları. Büyük Fırat Türk Restoranı. Ustan da oradan getirmişik, kaçırtmışık. Bugün Büyük Fırat'ta aç kalacaksınız. Kainat Tedris Merkezi'ne teşekkür ederim. Hoşum geldi ben bu davuldan. Bugün Türk mutfağından danışırıq. Türk mutfağından danışırız. Bugün Türk mutfağından... Ne hazır edecek? Kuru fasulye çorbamız olacak. Sizin lobya çorbası diye tabir ettiğiniz bizde kuru fasulye ana yemektir. Aha. Onun akabinde kan yarığımız olacak. Dana etiyle kavrulmuş vaziyette fırında pişecek. Ve bulgur pilavımız ve de şirniyatımız olacak. Şirniyatımızı Elhan Bey usta hazırlayacak burada. Diğerlerini ben hazırlayıp size takdim edeceğim. Öncelikle biz buradan neden başlayacağız? Kuru fasulyemizden başlayacağız. Kuru fasulye çorbası. Sizin Azerbaycan dilinde. Çorba olacak. Çorbadan başlayacağız. Kuru fasulyeden yani bizim lobya çorbası. Lobya'dan. Usta göster. Ya usta sen yakına gel. Usta göster. Göster neyin yeri. Meyumuzu bir deyek. Şöyle biraz yağ. Yağ. Aha. Bir tane ince doğranmış soğan. İnce doğranmış soğan. İnce doğranmış soğan. Sonra ustam neler ilave edeceksin? Ondan sonra etini ilave edeceğim. Etini. Etini ilave edeceğim. Etinden sonra salçasını, domates. Eti çekilmiş olacak. Yok, kuşbaşı doğranmış. Ha, kuşbaşı doğranmış. Kuşbaşı doğranmış et. Domates, biber ilave edip. Pomidor, biber ilave edeceğim. Üzerine et suyu ve fırında pişecek güveçte. Bizim kuru fasulyemiz gerçekten farklıdır. Çok farklıdır. Evet. Ümumiyyətlə, Büyük Fırat'ın yemekleri çok lezzetli. Gerçekten çok farklıdır. Çok lezizdir. Hakikaten gitmeye, yemeye değer sevgili tamaşaçılar. Ama tabii ki bütün yemeklere lezzet katan Smig'in sobalarıdır. Aynen böyle. Bəli, ustamız da katılır mənə. Mən sizə dəvət etmək istəyirəm bura. Yegane gəlir. Alqışlarımızla. Gel kız üzünü göre, yüzü unutmuşsan bizi yaklaştırdın. Hoş geldin canım. Hoş gün olsun, her vaxtınız xeyir olsun. Usta her vaxtınız xeyir, kolay gelsin, salam aleyküm. Ne güzel mətbəxiniz var. Beğendin mi bizim mətbəximizi? Allah, xala deyin ki gedəndə buzdolabını aparacağım. Soyducunu aparacağım. Hamı soyducunu istəyir, hamı onu istəyir. Bir buzdolabını götürəcəm buradan. Başka ne istəyirsən? Əslində, indi dəbdir də, əzim. Bilirsən ki bütün xanımlar yeniliyə doğru gedirlər ki, ay klasik olsun, ay. Yeni model mətbəxim olsun, amma mən belə köhnə mətbəxi sevirəm. Fransız mətbəxlərinə bənziyir. İtalyan mətbəxi. Çox əla, çox gözəldir. Smeg yenə əldən getdi, soyducu əldən getdi. Yəni, bax, Ronaldo'nun evində, Jennifer Lopez'in evində, Beyoncé'nin evində. Mənim evimdə niyə olmasın? Mən de deyim, mən de deyim. Mən de istirdim deyən ki, niyə olmasın sənin evində? Mən birinci elə bildim ki, gələn kimi, hətta gördüm də açdım, baxdım, bir bu doğruçudur. Çox gözəl mətbəxtdir, ləziz dadlı yeməklərimiz çoxdur. Amma mütləq ki, mən salatları, şirniyyatı, gözəl bir şey evdə özüm hazırlamalıyam, özəlimlə. Bax, nəyə hazırlayırsın? Bax, Türkiyəyə getmişsən. Bax, bu günləri mənim ən çox sevdiyim usta yeməkləri hazırlayır. Quru fasulye, bulgur pilavı, pulqların içində ən çox sevdiyim pulqlar. Orta acılı sevirəm. Bir də karını yarıq, badımcanı. Özür ki, bu yeməyin üçün də mən özüm çox gözəl hazırlayıram. Özün. Bax gör, onda ustamıza nələr eləyir. Bax, nə sən başqa cür edirsən. Quru fasulyəni kuşbaşı ilə yapacaqsın, deyil mi usta? Evet, etli yapacağım. Quru fasulyəni bir gün öncədən ıslatmamız lazım. Mütləq, akşamdan. Akşamdan. Biz bunu hazırlamaq üçün evdə, Türkiyədə bunu gecədən ıslatırıq. Hə, gecədən ıslatırsın. Ki, onu bilirsən niyə. Ama gelinimiz saati biliyor, ben de gelinimiz deneyeyim, Türk kültürünü öğrenmiş mi diye. Gelinimiz neyilir onu dersem. Usta bak, soğan, kuşbaşı, biber. Sonra onun içine... İndi bizim lobyamız üçündür. Yok, indi onun içine pomidor belə deyik de, tomat deyirik biz, onlar salça deyik. Ondan da qata bilərik, amma kim istəsə
zövqə görə canlı təzə pomidor da qata bilərik. Təzə pomidor. Sənə kullanacağız bugün. Sənə nə sifariş? Usta bir şey soruşum. Bunun acınısını almırsan bizdə belə sıxıla, hə? Yoxsa yox? Yox, bu belə. İndi bunun içi yarılacaq. Elə bil ki bizim badımcan dolmamızın bir fərqlisidir bu. Fərqli. Bizdə amma acısını alırlar. Burada heç bir yox, niyə? Biz badımcan pomidor bərdə olmasa evdə eləyəndə az duzluyuruq eləyirik də. Amma bəzi zonalar, bölgələrimiz var ki, bunu belə qızardırlar, sonra içinə qoyurlar. Bilirsən onu? Niyə o nə fərqi var ki onun da? Əslində, bu acı olmur. Çünki indi elə mövsümdür ki, bu vaxtı olan badımcanlarda acılıq olmur. Badımcan ən çox yay aylarında acılıq olur. Görsən, mən mətbəx yaxşı bilirəm. Aferin. Çox yeyir, düzdür, amma kilo almıram. İndi onu soruşacağım, sən niyə kilo almırsan? Usta, sən burada nə eləyirsən? Bir arada səsini çıxar. Nə işlə, gizli gizli eləmək dedin, nə olar? Nə eləyəcəm? Birinci bir ərzaqları deyim də deməmişim, bunun ərzaqları bizə nə lazımdır, bizə keksimizi hazırlamaq üçün bizə lazımdır deməli. 6 ədəd yumurta, yumurtanın ağını sarısından ayırırıq, ağını belə çalırıq, belə geçməsin, belə. Onun tərkibində nə var? Heçsən, yumurtadır. Bunu belə vursaq da düşməz, çünki o bir şey vurum görür, çıxın düşür. Siz alın, bakar ki. Yox, getməz o, düşməz o. Fransız mutfağında ən bir sufleri önəmli olan şey yumurtanın iyi köpülməsi, ters tezanın kaptan düşməməsi. Bu Fransız mutfağında belə olmalıdır. Evet, evet, evet. Sufle yaparken. Ama burada sarısı var, elə? Bu yumurtanın sarısını ayrı qarışdırırıq. Yumurtanın sarısını qarışdırırıq. Bir dənə limonun çedrasını, yəni qabıqlarını doğrayıb vururuq bunun içinə. Yağ, bitki yağı vurduq. Bitki yağı, nə qədər vurdun bitki yağı? Təxmini olaraq. 200 qram. Demək o, bunların hərəsi dediklərinin hamısı bir bardaqdır. Yəni 200 qram. Təxmini gözə yarı. 200 qram. Gözə yarı yəni. Bir də un 3 bardaq olacaq. Yəni 600 qram. 3 stəkan. Amma qalanların hamısı bir stəkandır. Yəni 200 qram. 200 qram şəkərdir, 200 qram yağdır. Deməli, bir stəkən, bir stəkən hamısından, üç stəkən undan. Bəli, un isə üç stəkən olacaq. Anladım. Bir də qaşıq. Bunun tərkibinə çox az portağalın da qabığını rəndələyə bilər. İndi bura kişmiş də vuracaq, qoz da vuracaq. Yəqənə hər şeyi bilirmə. Yəqənə limon. Limon çox vaxtı, mən limon yerinə portağal qaşıq. Nə oldu? Ver, limon alın, limon. Limon, limon var. Yox, yox, yox. Ay, abi, vallahi ısırayım, yemin edim ısırayım. Ha? Dişlerim. Neye dişlersen? Size. Məni mi? Çıxı diyorsan. Vallahi korkuyorum ondan. Elə insanlar var, diki var da. Usta onlar. Onu vermələ demə gəflətən eləyərəm ustaya ona. Onu verməyən tüsü mənimdə. Yox. Limondan qorxun. Bilirsiniz sevimli tamaşaçılar, elə insanlar var, tıkları var. Tık, yəni nədənsə qorxu var. Dikiləri var elə şeyə qarşı. Sahara gəlirsən. Yox, ben çıkıştığım şimdi yapacaklarım var. Usta patlıcan yandı. Usta patlıcan yandı. Allah götür, Allah yapsın. Allah, Allah, koydun bura usta. İndi bunu tərkibinə qatacağım. Deməlim, çiçək qaydaq bura. Qoxusu var mı? Çiçək, kızım qaydaq bura. Qaydaq bura. Mən bir şey çapdım da. Deməli, qatıq da əlavə etdik. Qatıq nə qədər? Qatıq da 200 qram. Hamısı bir istəkandı, yəni 200 qram. Bir istəkan, bir istəkan. Bir istəkan, bir istəkan. Sonra bunu deməli, hələ qalır burada, bundan bir az yarısını buna vururuz. Əlavə edirsən bunu. Yarısını. Yarısını isə saxlayırıq, sonda vururuz. O, onun daha gözəl qabarmasına kömək edir. O da ki, qabar... Bunu da, yəni ki, çırpma teli ilə deyil, mikser ilə yox, əllə. Əllə. Niyə əllə? Çünkü bura qatanda mikser ilə eləsə, yata bilər. Yata bilər. Köpürcüsü gedər. Yəni, ümumiyyətlə, yeməklər desən sənin əlindən daxta alınır. Valla, haz, bacardığım qədər Allah anama can sağlığı versin, bütün analara. Mütləqdir ki, gərək analar nələrsə örgətsin də. Yadımda da uşağı idi. Həmşə izləyir bizi. Oxlovu belə uzaqdan bayramlar gələndə ağlayırdım da, özümü atırdım tasın içində ki, un tasına. Novruz bayramına yaxın ki, mən nələrsə örgənim. Allah and olsun, hələ buramda izi də qalıb. Qaşığı bir də necə belə atdısa, xoreyi qaşığı. Bir də gördüm ki, oturmuşam, amma balacaq mi? İki də, üç də ancaq oxuyaram. Bir də gördüm ki, oturmuşam, belə deyirəm ki, qoy atam işdən gəlsin. İndi biraz qan çıxıb, yaymışam biraz da belə üzümə. Görsədim, hə? Şünən qız, şünən. Qoy atam gəlsin, axşam papam da Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Rəhməti mənim dəhşət, üç evladı var idi, üç uşağı. Amma mənə onların
ikisini de daha çok sevirdi. Papa geldi, ne inedim bakın. Peki kapıdan içeri giren kimi, üzüm tez mamam durdu, zəhər pişirim, öt pişirim. Durdu yazı qarba düzünü gözü döydü, başımın qanını qurur. Yox, saxla derdim eləmə, atam gelsin akşam görsün. Atam görsün. Təbii ki, kişi kapıdan içeri giren kimi, rəhmətliyini girməsi. Hamısın dənə dənə, kim bizə gəlib, kim bizə nə aparıb, anam kimə nə pay qoyub. Hamısını kişiyə atfet eləyirdim, cavablayırdım. Sən deyildin, hə? Hə, o başım qan aparıb başımı, nə? Maman döydün mü sən Allah? Yox, mamamı çox istəyirdi, indi istəməz. Allah rəhmət eləsin. Bəs yəni, qaynanadan nəsə öyrənirsən mi? Nəsə öyrənə bilirsən? Qaynanam, valla indi deyəcəklər ki, qaynanası yeganə pisliyi. Bunu əllə eləyəcəksiniz, eləmə usta, qaşıqla. Əminə xanam, çox az mətbəxtə, belə deyim də, yemək hazırlamağı bacarı, hətta xəmir yoğurmağı belə bilmər. Bilmir. Bilmir. Sən mi öyrədirsin? Yox, mən öyrətmirəm. O çox sevinir. Sevinir. Çox sevinir. Hə, bir də görsən ki, mənim gedəndə deyir ki, mən deyir təmizlik, amma inanılmaz təmizlik xəstəkarı olan bir qadındır. Deyir ki, mən təmizlik işlərinə baxacaq. Türk xanımları çox sevirlər, təmizkarlar. O evdə demək olar ki, hər şey ağbağdır. Bax, belə ağlığında. O ağlığında da o meyvələri qoruyub saxlamaq hər xanımın işi deyil. Qatılıram. Deyir ki, mən deyir təmizliyə baxacaq, sən mətbəxə, mən atır mətbəxə. Mən bunun içərisini salça ilavə etdim, domatı ilavə etdim. Pomidor da ilavə elədin. Üzərinə et suyu və ya sıcaq su ilavə edib qaynatacağım. Su ilavə edib qaynatacaqsan. Biraz qaynatacaq tuzunu, pul biberi ilavə edib, göbəcə doldurub fırınlatacağım. Əla, süper. Göbəcə dolduranda, usta bizə deyərsən, biz də bir baxaq ustam. Çox sağ ol. Yeganə, həyatım, de görüm, ola bilməz ki, qaynanlıq eləmədiyi məqamlar olsun deyə, mən inanmıram elə bir şeyə. Yox, valla, o qədər sadə bir xanımdır. Səmimi qəbul edirəm, onsuz da, indi baxmır ki mənə, Allah bilə evdə iş görür, həm də saat fərqimiz də var. Bax, biz bir də görsən ki, evdə bir şey soyuruq, nə qədər ondan lazımsız çıxardırıq da, amma onlar ondan da bəhrələnirlər, bir də görsən, onlar bir çorba hazırlayırlar, bir şey hazırlayırlar. Qənaçildirlər. Çox-çox qanunlara. Amma bizdə belə bir şey yoxdur. Elə bir ki, bizim gözümüz toxluğa alışıb. Bax, evdə üç nəfər idi, özür istəyirəm. Yoldaşım, evladım mən. Altı adamı, yedi adamı yeməkini pişirirəm. Qazanlar. İndi bunu bir dəfə yedik, iki-üç cür eləmişəm. Bu axşama yeyilməsə, məcburam bu səhərə boyatlaşacaq. Mən bunu atmaq məcburiyyətindəyəm. Tamatlı yeməkləri çoxdur. Fikir verdim. Ona görə də mən də tamatlı yeməklər yemədiyim üçün. Ay, hara gedirdim, az qalırdım. Hara gedirdim, az qalırdım. Buradakı ləziz dadı tapa bilmirdim orada. Bax, biraz bu restoranda, biraz o restoranda, biraz burada, biraz orada. Deyirdim, ay Allah, mən ömrümün axırına qədər restoranda nə qədər yiyəcəm. Hələ təzə-təzə müddətdə indi hava limanından biz otub seyredən işçi heyəti varsa deyəcəklər, mənim ətim, toyuqum, cücəm hamısı Bakıdan gedir. Hətta kəkli yotuna qədər, indinin bu dəqiqəsindədir. Amma çox qəribə bilmirəm, bəlkə usta mənə qatılacaq və ya qatılmayacaq. Usta, deyirəm ki, Azərbaycanın əti daha dadlıdır. Düzdür, usta. Bölgəsində görəm, məsələn, Gəncənin, Şamanın ətləri daha çox ləzzətli. Çox ləzzətli, deyilmə? Gərçəkdən, mənə ət alacağım zaman daha çox o tarafa tərcih edir. Türkiyədə aynı şəkildə. Amma Türkiyədə elə bir ki, mən Azərbaycandakı ətin dadını ala bilmədim. O, suni yetişən hayvanlar farklı, bir də doğada yetişən hayvanlar daha çox bilər. Bəlkə İstanbuldan o tərəflərə geçsək, biraz doğa tərəfə. Gələk üzü o tərəfə gedək, biz üzü o tərəfə nə qədər gedək, hər həftəyimizə talaq gedirək. Bir də ki, mən çox ət yənəm, Allah bütün balaları saxlasın, Ömər də ət olmayan yeməyə yemir. Neçə yaş oldu? 4 yaş olacaq fevralda, inşallah. Ay, balacaymış hələ. İndi Türkiyə haqqında bir sujetimiz var, onu izləyək, tekrar qayda. Gəzməyə qərib ölkə, ölməyə vətən yaxşı deyiblər. Amma bugünkü səfərimiz qərib ölkəyə yox, qardaş ölkə Türkiyəyə olacaq. Səyahətə hazırsınız? Elə isə kəmərlərinizi bağlayın. Getdik! İstanbul Hava Limanına inirik. İstanbul, Türkiyənin ən izdihamlı şəhəridir. Hər il milyonlarla turist məhz Türkiyəyə İstanbulu görmə eşqi ilə gəlir. Gəzib görməli yerləri çoxdur, ha? Məsələn, Qız Qalası. İstanbula gəlib də onu görmədən getmək haqsızlıq olar. Qız Qalası İstanbulun gözmüncüğüdür. Dillərə dastan olan Ayasofyada qonaq qaralı olur. 1934-cü ildə Ayasofyanın muzeyə çevrilməsi ilə Sultan Əhməd Məçidi İstanbulun əsas məçidi olub.
Taksim Meydanı isə İstanbul'un döyünən ürəyidir. Bu şəhərə gələn hər kəsin gedəcəyi yerdir. Görünüşü ilə insanı ovsunlayan Boğaziçi körpüsünü demirəm hələ. Həmin körpüdən İstanbula baxmaq da ayrı bir keyifdir. İstanbuldan kənara çıxınca görməniz gərəkən yerlərdən biri Adıyaman şəhərində yerləşən Nemrut Parkıdır. Burada nəhəng heykəllərlə qarşılaşacaqsınız. Bu bölgə tarixi marağı olanlar üçün ideal məkandır. Bir də Kapadokya var ki, burada hava şarını sevənlərin məkanıdır. Türkiyəyə yolunuz düşsə, mütləq Kapadokya'da hava şarına minin və unudulmaz anlar yaşayın. Ümumiyyətlə, Türkiyədə hansı daşı qaldırsan, bir əsrarəngiz görüntü ilə qarşılaşırsan. Məncə, Türkiyəni addım-addım kəşf etməyə tələsin. Yeganə, Türkiyəyə gedən kimi ilk olaraq hara getdin? Sənin ən çox istədiyin, görmək istədiyin yeri haraydı? Ən çox, desəm, insanlar bəlkə olar, bəziləri inanar, bəziləri yox. Ən çox sevdiyim məkan, belə deyim də, hər zaman arzuluyordum ki, Türkiyədə ilk iki dəfə olsam İstanbulda, ora gedərəm, Sultan Əhməd camisinə getdim. Sultan Əhməd. Anamla bərabər idik, ilk getdiyim yer ora oldu. İlk, yaxşı, duan nə oldu? Madam bu qədər gözləyirdin Sultan Əhmədi. Nə dua etdi? Ağaqdı prensi gözləyirdim, o gəlib çıxmırdı, onu da ortada taxdı. Ay Allah, Sultan Əhməd də istədin, o da gəldi. Gəldi. Elə bir səsimi eşitdi, qurban olduq. Adada. Necə oldu? Necə oldu? Yəni, o təklif, o oğlan, o hardan çıxdı? Ay, bunu çox qədər danışmışam ki, bezmişəm. Mənim yoxdur. Belə oldu, bizim ikimizin bir ortaq bir dostumuz var. Həm də mənə onun dostudur, həm də çox böyük bir salonun sahibidir. O salonda da hər gün belə mütəmadə, səhər gün aşırı gedirəm orada saçlara, makyajına, üzüm hazırlanır. Bir gün çox keyfsiz bir halda getdim. Dedi ki, yeyan, sən o qədər şən əhval rüyalı bir xanımsan ki, bugün heç səni keyfsiz gördüm. 3-4 dəfə sual verdim. Dedim, mənim burada bir ev problemim var. Onu nə qədər edirəm, həll edə bilmirəm. Öz yoluna qoya bilmirəm. İstanbulda? Bilmirəm, Azərbaycanlıyam, dedim, biraz belə, bura vətəndaşıyam deyə. Dedi ki, bir adam var, dedim, mənim arkadaşım, dedi. Onun babası ki, onlar sülaləli ki, ev tikirlər, belə işlə məşğuldurlar, dedi. Dur, bir dəqiqə, mən onu arayayım. İlk kəs də çox acılamışdım mən Fatihə telefonda. Deməli, məndən xəbərsiz, bizim bu dostumuz götürür mənim telefon nömrəmi verir ona. Fatihə. Ki, bu xanımın bu iş ehtiyacı var, bunu düzətmək lazımdır. Çünki bu mənim çox yaxın bir dostumdur. Zəng vurdu nə dedi? Zəng elədi, mən dedi, Firənkəs bəydən numaranı aldım. Yeganə xanımdan görüşürəm. Sən kimsən? Çox pis. Yəni, heç bir zaman telefonda nəinki həyatda heç kəsin qəlbini qırmıram, o qədər əsəbi bir halımda o mənə zəng elədi ki. Aa, yazın. Qayt, ayrıca, maniyyək misin, nəsən qızım dedi, sən dedi, dedi, izim adı boyu verdi. Üstündən bir gün, bir saat keçmədi, dostumuz zəng elədi, yeganə dedi. Sən dedi, Fatih bəy aradı dedi, niyə belə bir şey dedin dedi. Hələ üstündən artıq gəldi, oturduq bir yerdə, işimə həll etdi. Neçə gün keçəndən sonra bildi ki, mən müğənniyəm və Azərbaycanda tanımış bir ifaçıyam. Yəni, dostluğumuz sadəlik bir şeydən başladı. Hər zaman ona sual veririk bizim aparıcılarımız ki, müğənni olduğuna görə aldım. Deyir, valla heç mən onu tanıdı, bilmirdim o müğənnidir, nədir, onun bir işini həll etməyə çalışırdı. Nə onda kömək, əslində onun orcada keçərliyi yox idi, mən ona kömək eləyirdim, hə? Hə, valla. Çox maraqlı, yəni, qayıdacaq bu söhbətə, həm sənə ustam çay süsün, həm də baxım, ustalar neynədir, hə? Sən darıxma, baxım, görüm ustalar neynədir. Qızartdım bunları. Qızartdım. Tepsiyi bu şəkildə yerləşdirdim. İç tərini kaşıqla oyacağım. Üzərində qıyma qalacağım. Qıymanın içərisində soğan, domates, biber olacaq, salça olacaq. Üç tərini doldurub fırınlatacağım. Deməli, bunları qızardandan sonra qoyursan, bax, belə. Sonra bunları kəsəcəksən, usta. Kəsəcəm, sadə şəkildə. Gəlir sən şu anda. Bax, baxım, usta. Bax, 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 görürsünüz, hanımlar. Bax, görürsünüz. Neçə vaxtı deyirdim ki sizə, Böyük Fırat'ın mükəmməl ustası gələcək. Bu ustanı, belə deyim də sizə, çırağla da axtarsanız tapa bilməzsiniz. Biz də sözümüz var. 250 tane madalyon var. 250 madalyon! Dünya gələndə bir çox ülkədə eğitim kurs veriyorum bu yeməklər üzərində. Mən gəlin, mənə də öyrət usta. İnşallah, gələsən, bəklərim inşallah. Valla gəlin, Böyük Fırat'ın mətbəxində işləyim bir çay.
Her zaman hanımlar evde yemek pişirende deyir ki, iyi mənə vurdu, mən yemiyorum. Ama ustamızın maşallahı var. Ha, usta sen iyi sənə vurmur. Yok, ben de halimden beri değil miyim? İyi sənə vurmur. İşte her zaman alışmışız ki, aşbazları böyle arır, zeyt görür. Yandıkları hiç sıvırır, iyi vurur, yiyə bilmir. Bir de usta iyi vurur. Ha, valla, maşallah, maşallah. Ama böyle çok şirin mi? Bak, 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 bilinir ki ev işi gören, bak, soğan yağı. Soğan ben biraz yegane sponsorlarımız hakkında malumat vereyim sevgili tamaşaçılarımız. Smeg, az önce söylediğim kimi sevgili tamaşaçılarımız Smeg İtalya brandidir. Ve Smeg'in istediğiniz şekilde evinizde dizaynla istediğiniz formasını tapabilirsiniz. Gelirsiniz, Smeg sizin için ekskluziv modelleri Bakı'ya, Azerbaycan'a getirir. Smeg'in hal-hazırda ünvanı Nesimi Bazarının yakınlığındadır. Özünüz göreceksiniz böyle kara şişeler ve kara hərflərle Smeg yazılıb. Özel və zövqlü insanlar Smeg'i seçir. Hələ indiyə qədər mətbəximizə gəlib də bu soyuducunu mənə verin demeyen insan olmadı. Amma inanın, mən bu soyuducunu gördüm. Burada ürəyim gedirdi. Smeg'in özünə getdim. Dedim ki, bu soyuducu yalandı. Cinsdən bir dənə soyuducu var. Ürəyim qalıb onda. Qızlar, cehizinizi Smeg'dan alın. Cinsli soyuducu, çox fərqli sobalar, çox fərqli nə bilim, məişət əşyaları, məişət elə qəşəm paltar uyanlar, qabiyonlar. Hətta qabiyonu göz necə gözəl. Qaramanlı bir Azərbaycan brendidir, Azərbaycan markasıdır. Sumqayıtda bir çox mağazaları var idi. İndi hal-hazırda Qaramanlının mərkəzi Univermağın yanında mağazası var, bir də Şamaxinkada. Və qiymətlər də çox... Çox normaldır, değil mi? Normaldır, ucuzdur hətta deyə. Belə deyim də, yarım çizməni çox bəyəndim. Yarım çizməni bəyəndim. Mən də bunu bax, çox bəyənmişdim. Bax, arxasındakı belə. Düzdür, belə qaşlı, zincirli hər zaman sadə oluram da. Sadə olursam, hə? Sevmirəm, amma bunu inanılmaz dərəcədə sevdim. Bir bunu, bir də model olaraq. Bunu bəyəndim. Hamısı gözəldir, yəni hər xanımın zövqü. Sən o zaman istədiyiniz burada seçimini et, mən də keçid alım Şirinlərə. Şirinlər günə baxan tümlarda bizim növbəti sponsorumuzdur və mən Şirinlərə çox-çox təşəkkür edirəm. Bizimlə birlikdə olduğu üçün və bizə şirinlik gətirdiyi üçün təbii ki. Hər zaman onlardan danışıram, amma bugün danışmayacağım. Ters deyim, tutup. Mən də beləyəm. Bugün, zarafat edirəm təbii ki, istəyirəm ki, bugün Şirinlərin nümayəndəsini dəvət edim. Madəm ki, Türk mətbəxindən danışırıq, Türkiyənin gəzməli, görməli yerlərindən danışırıq və təbii ki, bir Osmanlı türkü daha gəlsin bura studiyamıza. İbrahim bəy Şirinlərin nümayəndəsidir və mən dəvət etmək istəyirəm. İbrahim bəy, xoş gəldiniz. Merhaba, hoş geldiniz. Necesiniz? Teşekkürler, sağ olun. Nasılsınız? Sağ olun, çok teşekkür ederim. Çok sağ olun. Sizleri göz... Biz Şirinler'i çok sevdik. Gerçekten yani bir Şirinler olarak bu sektörde yıllardır çalışmaktayız. İbrahim Bey, her gün burada açıram, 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 açarak darım. Açarak darım. Bu barede ben isterseniz bu şansı bizim Elhan Usta'ya verelim. Elhan Usta bir baksın. Belki benim elim yüngüldü. Belki elim yüngüldü. Elhan Usta. Götür. Götür. Gel. Aç. Aç görüm oradan. Sen aç. Sen aç. Ver bura, ver bura, ver. Yok, o gerçek maşına çağırdı. Gerçek mi bu? Vallahi insanlar, hay biz izleyen tamaşaçılar, bu həqiqətən də açardı. Yəni hər an açardı, bilmirik nəyin açardı. Bax, yazılıb burada, bax, Kia. Kia. Özür, mən də gördüm. Deməli, bu çıxartdı. Biri çıxardanın, biri görənin, biri yiyənin. Hiç yerə böyle. Tamaşaçılar, tamaşaçılar. Təkərə birimizin, qapı pəncərəsi üst uzandı birimizin, alt tərəfi də birimizin. Həzim, bu sənindir. Sənə məxsusdur. Çox təşəkkür edirəm İbrahim bəy, gəldiyiniz üçün minnətdaram sizə, sağ olun. Kainat Tədris Mərkəzi, gördüyünüz kimi Kainat mental tədris mərkəzidir. Uşaqlarınızda diqqət dağınıqlığı varsa, uşaqlarınız fikrini cəmləşdirə bilmirsə, biz sadəcə riyaziyyat öyrətmirik. Biz riyaziyyatı bir üsul qəbul etmişik ki, həmin bu üsulla uşaqlarımızın yaddaşını tamamilə düşündüyünüzdən fərqli bir hala gətirir. Yəni, əgər uşağınızın diqqəti dağınıqlığı, bu hal-hazırda bütün anaların, valideynlərin problemidir və hər bir uşağa bu şəkildə gördüyünüz kimi planşet hədiyə edirik ki, bu planşet vasitəsilə onlar bizim onlar üçün hazırladığımız fərqli məsələlərdən istifadə edərək dərslərini də çox yaxşı qavrayırlar. 012-555-90-70 əlaqə nömrəmizdir.
Büyük Fırat Türk Restoranı. Geldim. Hoş geldiniz. Biz buradayız. Biz ne hazırlıyoruz şimdi? Ne hazırlıyoruz ustam? Bulgur pilavı, kuyruk yağlı, acılı bulgur pilavı hazırlıyoruz. İçerisinde ne var? 100 gram sıvı yağ var. 1 adet ince doğranmış soğan, 2 adet sivri biber, 4 adet domates, 1 kaşık salça. Bunları kavurdum güzelce. Üzerine şöyle suyu ilave edeceğim. Şu şekilde. Sonra 300 gram da bulgur, yani 3 kase bulguru biraz ıslattım. Biraz da kuyruk. Biraz da kuyruk var içerisinde, onu söyledim. Kuyruk da var. Kuyruk da var içerisinde. Güzel, bulguru yani ıslattım, yıkayacağım, üzerine dökeceğim. Tuzunu atacağım, karabiberini atacağım ve hazır olacak. Demleneceğim. Bu arada da kuru fasulyemiz... Sesi görmeye istiyorum usta. Burada ne baş veriyor? Burada kuru fasulyemiz aşağı yukarı oldu. Bunu ben tuzunu ilave edeceğim. Bakalım mı? Biberi ilave edeceğim. Sen böyle hazırlısın. Olur, olur. Şöyle bakalım. Ay ne şey ama kuru fasulye. Çok tatlı. Ama bizde bazen hazırlıyorlar, aynı tadı vermiş. Ona göre memremizden de Büyük Fırat'a gidiyorum. Yemek yapmak sanattır daha. Usta zehir gibi oldu usta. Ne kadar döktün acı. Biraz acılı olsun, ben de seviyorum. Acılı olsun usta, arıklı yak. Biraz da çek usta. Yok, çek getiremiyorum. Hayır usta, ben 10 kilo kalacağım, yeter. Bunun en güzel tadı tam onun suyundadır. Evet. Suyunda, heh katılırım. Suyundadır. Bir sujetimiz var, izleyen sonra yeganeyle söhbet edeceğim. Aramızda aşkla geçen her günü siliyorsun, bittiğini zannedip biliyorsun başka bir yürek seni sevemez ki, her şeyini mahvedip. Fərqli səs sahibi yeganə, bütün müsbət xüsusiyyətləri özündə cəmləşdirən bu xanım sözün əsir mənasında universal insandır. Türkiyəyə gəlin köçən yeganəmizin 4 yaşlı Şirin Şəkər Muhammed Ömer adlı bir oğlu da var. Çox uşaqlı ailələri sevən yeganə öz ailəsini də gələcəkdə bu cür təsəvvür edir. Hətta adlarını yadından çıxaracaq qədər çox uşaq olmasını istəyir. Yaralı yürək ağlama, yaralı gözlər ağlama, vəfasızın ardında yanıb yaxalıb ağlama. Yaralı yürək ağlama, yaralı gözlər ağlama, vəfasızın ardında yanıb yaxalıb ağlama. Hal-hazırda İstanbulda yaşayan xanım sənətçi işinə görə tez-tez Azərbaycana gəlir. Hələ söhbətimiz zamanı zarafatla elə bir təyyarədə yaşayıram deyir. Həyat yoldaşı Fatihdən ağız dolusu danışan müğənni yoldaşının ona və sənətinə hörmətlə yanaşdığını da xüsusi vurğuluyor. Ən çox dəstəyi də elə Fatih bəydən alır. Yeni ili Azərbaycanda qeyd etmək üçün darıxan xanım xatın ifaçımız bu ili vətəndə qarşılamağı planlaşdırır. Nə deyirik ki, yeganə xanım, iliniz uğurlu olsun. Tap işini, tap işini, hop başını. Mənim olasan Ömər vay. Bulguru əlavə etdi ustamız bura. İndi vamxotda dəm alacaq. Biraz vamxotda bu dəm alacaq. Bulgurlar şişəcək. Azərbaycanda yaşayan, Türkiyəli, amma Azərbaycana könül vermiş Boya xanımı dəvət edək, opera sənətçisidir özü. Mən də tanıyıram onu, biraz bol-bol söhbət edəcəyik. Niyə buradadır, nə üçün buradadır, neyini yer? Boya xanım gəlsin, studiyamıza. Mərhaba. Hoş geldiniz. Hoş bulduk, Oya Hanım. Hoş bulduk. Niye geldiniz Oya Hanım? Siz de mi beni kime aldılar? Siz de beni kime aldılar mı? Benim yoldaşımın işi dolayısıyla gelmiştik ama sonra ben de kendi işimi burada yapmaya başladım. İşimi de yapınca burayı da çok sevdik. Çok mihriban insanlarla karşılaştım. Çok içten, çok güzel insanlar. Evet, evet, hakikaten öyle. Gerçekten. Huyumuz gurusu. Biz böyle.
Ne kadar övünseniz azdır. Doğrudan çok doğrudan sağ olun. Öyle. Çok teşekkür ederim. Kendimi hiç yabancı gibi hissetmiyorum. Ben yabancı ülkelerde çok yaşadım ama burada kendi ülkemden hiç farkım yok. Onun için çok mutluyum. Güzel. İşimi burada da yapıyorum. Ne konsertleri güzel, verip geliyorum. Yine burada konsertler veriyorum. İki albüm yaptım biliyorsunuz. Yani memnunum. Memnunsunuz. Memnunum. Yoldaşınız da burada doktor. Yoldaşım da burada hekimdir. Evet. Ne hekimidir? Jinekolog. Jinekolog hekim. Bak ilk Azerbaycan'a gelen kimdi? Ne için darıxdınız Türkiye'nin? Ne sizi oralara apardı? Dediniz ki, keşke Türkiye'de olsun. Mesela şu, yegane emrim, ne için darıxdın? Ha, bura için. Ama mesela şu, sen 4 ay yemedin. 2 il mi yemedin yemek? Ay, 3-4 il mən olan yemek. 3-4 il yemek yemeyin. Ancak uygunlaşabilirim. Uygunlaşabilirim. Ben deyim ki, Türkiye'de mətbəx zayıfdı. Yox, Türkiye mətbəxi çok inanılmaz zengin bir mətbəxdir. Ona da gerek uygunlaşar. Çünkü her insan hansı mühitdə yaşayır, büyüyürse, ona daha çok alışır. Bak, bir de görürsen ki, mən gəlib Azərbaycanda bir 2 ay, 3 ay işimle bağlı qalanda, deyirəm ki, gecə ilə, ay, mən İstanbul'u özledim deyirəm, qaçım akşam evimə. Hərdən ora da, oran üçün da darxıram. Bax, məsələn, övladlarınız buradadır da, düzdür? Evladım burada, bir oğlum var. Bir oğlum var, Allah saxlasın. O necə, alışır mı bura? Çok seviyor. Çok seviyor. Şey, yani kendini Azərbaycanlı kabul ediyor ve çok Azərbaycan'a karşı gerçekten çok büyük bir sevgisi var. Büyüyünce nerede yaşamak istesin deyince Bakü diyor. Sert bir şekilde. Buradan çok seviyor. Çok. Ve hakikaten Bakü son zamanlarda necə değişir bir yani. Çok güzelleşir. Ben bir ara gittim. Arada bir elə oldu ki bir il kimi, il yarım kimi gelmedim. Valla geldi maşallah körpülerden sonra şehirde azdım. Senin alırsan ben doğrudan azdım. Hasta bir efira kanala davet aldım. Gittim kaldım şehirde körpülerde dolana dolana. Dedim ayarlı aşırım alanında dolanır. Dolanır. Fırlan bacı fırlan. Buya hanım bak, məhəbbət necə yarandı Azərbaycan musiqisinə, Azərbaycan sənətçilərinə? Evet. Azərbaycan musiqisinə ben çok küçüklüğümden beri sevdalıyım. Gerçekten çok seviyorum. Hani öyle laf olsun diye söylenmiş bir şey değil, zaten albümlerinden belli. Reşit Behbidov'a çok uzun yıllardır hayranlığım var. Ta ki ben böyle evet 10-11 yaşlarındayken radyoda kulak asmıştım ve o yaşlardan beridir hiç kulağımdan gitmedi. Her zaman o mahnılar aklımda kaldı. Neyse ki çok büyük bir şans ki burada onun şarkılarıyla bir albüm yapabildim. Ve o sevdiğim, ta çocukluğumdan duyduğum mahnıları da söyledim. Burada yenilerini de öğrendim. Çok yeni bir sürü mahnı katıldı repertuarıma ki muhteşem. Ne okuyursunuz bak bu ara? Önce bir Reşit Behbidov'dan bir şey isterim. Sevgilim, sevgilim, göz görüp körür sevip seni inan. Sevgilim, sevgilim, göz görüp körür sevip seni Türkiyədə və Azərbaycanda qonaq qarşılama ədabı, belə deyim də, adəti bizdə. Bax, siz o istiliyi hiss etdiniz mi Azərbaycanda və yaxud dediniz mi ki, burada olarkən ki, valla buradakı insanlar daha bir başqa qarşılayırlar qonağı? Gerçekten buradakı qonaqpərvərlik çok güzel. Bizim doğu insanımız da öyledir, yani Türkiye insanı da öyledir ama burada da hiç kaybolmadan, böyle konak için kendini her şeyiniz döken, böyle hoş geldin yapan. Elden ayaktan giden, canını veren, akıncı toyuğunu kesen, hayattaki toyuğunu kesen. Yatmadığı yorgun döşeyde konağına yer açan. Ay, öz yerini konağa veren. Bak, değil ben aslında neyi çok sevirim Oya Hanım? İki sənətçi birbirine telefon açmadan böyle programlaştırırlar. Eğer hansını birbirine dostluğu varsa. Deyir ki, misal üçün, Oya Hanım, bu haftanın cuma günü sizde yığışaq, 5-ci günü. Bunu bir hafta, 2 ay qabaqcadan danışırlar. Biz de qəfrədən otururuq, 2 müğənnilə söhbət edir, deyir ki, sürpriz olsun, dur gedək 3-cü müğənnilə ilə. Durub yoldan biraz konfet alıb, mermeyi bab gedirik yollara. Gecə 2-3-ə qədər otururuq onun evində. Bunlarda belə şey yoxdur. Hə, yoxdur, yoxdur. Biz gedək yiyək, gülək, yiyək, içək. Bəlkə də açıq qapını sənə acılayar ki, sən mənə demədən evimə niyə gəlmirsən? Amma ona görə bizdən yoxdur. Əlavə edək, bunu göstərmək lazımdır. Hə, ustam, de. Deməli, sosumuzu hazırladık. Bu hazır keklərin üstüne sosu əlavə edirik. Sos da bayaq dedim, neler var içində. Bu üstüne belə də bax buna əlavə edirik. Onda keçirilə qonuyor. Kəndi yumurtanı, iki yumurta ilə koyulaşı sosumuz yumurta. Yumurta, yağ, şəkər, kakao. Şərbət kimi çəkirdi o. Evet,
Artıdan damacıdamız bunun içerisine vanilya da atabilirler. Az olsun usta, ne güzel. Az az gezdirin. Az az az. Az az olsun. Usta sen ne ilaven var mı bir göster. Benim ilavem karnıyarın içerisini hazırladım ben de. Bir adet soğanı 100 gram yağla pembeleştirdim. Üzerine dana etini ilave ettim. Domates, biber doğrayıp bir kaşık da salça ilave ettim. Güzel bir kavurdum. Kavurduktan sonra üzerine su, sıcak su döküp pişecek. Patlıcanın içine doldurup fırlatacağım. Ben yegane bilmem, katılarsan ya, yok bilmiyorum. Türkiye'deki komşuluk ilaqasını sevirəm. Tutaq ki, yeni bir mənzilə köçürsən ve komşular seni tanımasa belə, kapıbı döyüb sən o gün köçürsən, sənə yemeği pişirip getirirler ki, bugün hə, sən yəni, eləyə bilməsən. Qısa bir sujetimizi izleyin, studiyamıza qayıdaq. Türklərin kino ilə tanışlığı 1895-ci ildən başlayır. İlk kino sujeti Osmanlı atları ilə bağlı olub. Ayestefanos'daki Rus abidəsinin yıxılması filmi bütün Osmanlı imperiyasında çəkilən ilk film kimi qəbul edilir. Bu təqvimlə də Türk kino tarixi başlayır. Türk filmini məşhur edən onun aktyorlarıdır desək yanılmarıq. Elə Cüneyt Arkın'ı misal gətirək. 48 ildə çəkildiyi 305 filmlə nəinki Türkiyədə, hətta bütün dünyada məşhurlaşdı. Türk kino tarixinin sultanı olaraq tanınan Türkan Şoray 1960-cı illərin məşhur simalarındandır və filmləri ilə sevilib seçiləndi. Şaban və bir çox obrazları ilə sevənlərinin könlünə yol tapan Kemal Sunal'ın da adını çəkməsək olmaz. 7'dən 77'yə hər kəsin sevgisini qazanan aktyor bugün də yaddaşlarda yaşayır. Bir də Adilə Naşid var. Qəhqəsi ilə belə insanı güldürməyi bacaran bu aktrisa da Türk filminin unudulmaz adları arasında yer alıb. Gitti, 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 gitti. Bununla nasıl konuşacağız be? Müasir aktyorlara gəlincə isə onların sayı hesaba gəlməz. Ən çox sevilənləri isə Beren Saat, Nurgül Yeşilçay, Tuğba Büyüküstün, Fahriye Evcen, Kıvanç Tatlıtoğ, Kenan İmirzalıoğlu, Çağatay Ulusoy, Halit Ergenç və Burak Özçivit'i misal çəkmək olar. Bax, qonaq gedəndə Türkiyədə nə eləsəm yanlış sayılar, səhv sayılar. Bax, ilk dəfə Türkiyədəyim, qonaq getmişəm, neyiniyim? Yeganə dediyi kimi zəng vurmalıyam da, hə, 100%. 100% zəng vurmalıyam. Siz İstanbul'da mı yaşıyorsunuz? İstanbul'da. Evet, İstanbul'da yaşayan insanlar tabii daha artık şehirleşmiş, herkesin saatli programları var. Ama siz bir Anadolu Anadolu şehrine gitseniz, Anadolu şehrinde çok gelirim orada. Çok güzel karşılarlar. Gafleten de gelirik bak. Yani kapıyı dövmeniz yeterli. Ben bir kahve içmeye geldim. Buyurun der, elini siler ve sizi hemen konak eder. Gerçekten. O kadınlar. Benim annem Kastamonu'da yaşıyor. Ve onların yaşadığı şehirde gerçekten komşuluklar inanılmaz güzel. Aha. Kendimi iyi hissetmiyorum. Dur bir komşuya bir uğrayayım, bir gideyim. Böyle çok var. Ama İstanbul'da gerçekten İstanbul'da biraz kayboldu. Aslında değiller ya. İstanbul. Ah, İstanbul. Ona göre bütün mallar İstanbul. Ya ona göre değiller. Ev almırsan, komşu alırsan. Komşu her yerde muhteşem. Komşu ben burada da süper komşularım oldu. Yani her ülkenin her yerde güzel insan, güzel insan. Bir uzak kohumdansa yakın komşu yaxşıdır. Komşu daha yaxşıdır. Oradan da elədir, başını aranı birinci ölçədir. Oya xan, bax burada heç unutmadığınız bir şey var mı? Ama sırf Azərbaycanla və ya Azərbaycanlı qonşunuzla və ya Azərbaycanlı sənə, nəsə Azərbaycanla bağlı. Bax deyirsiniz ki, mən neçə yaşım olur olsun, buradan köçsəm də onu əsla unutmaram. Mesela ya unutmayacağım, çok insan tanıdım. Öyle bir ama tane en böyle unutmadığınız birisi. Bir kişinin ismini verirsem diğerleri şimdi kızar ama komşulardan bahsedeyim. O zaman birinin adını istiyorum. Komşu ismi söyleyeyim size. Mesela benim Resmiye Hanım diye çok sevgili bir komşum var. Ne de onun ayrıcalığı? Çok güler yüzü, çok sıcak, çok pozitif. Ondan sonra bana geldiğinde böyle onlara biz bir şey pişirmiştik. İşte bizde adettir. Pişince kapıyı dövüp onlara da veriyorduk. İçeriden öpücükler attı. Niye gelmiyorsunuz? Gelin, gelin. Her zaman böyle bir sıcaklıkla başladı ilişkimiz. 3 yıldır da aynı şekilde devam ediyor. Yani
Mesela şimdi hani komşuluktan açılmışken komşu söyleyeyim ama dostlarım gerçekten çok güzel dostlar. Var mı mesela şu ele bir dostunuz ki bir sıkıntınız olsa Azerbaycanlı bir dostunuz ki gidip onunla dertleşirsiniz? Olar. Olar. Var. Var. Sevgili tamaşaçılarımız, siz istəyirsiniz arada bir söhbətiniz eləyin. Mən bir sponsorlarımıza baxım. Smek bizim başımızın tacıdır. Smek bizim mətbəximizin dadıdır, tamıdır. Var mı smek kimi bişirən? Var mı smek kimi soyudan? Var mı smek kimi qab yuyan? Var mı smek kimi tost hazırlayan? Var mı smek kimi bizim mətbəximizə fərqli dizayn gətirən? Swarovski qaşlarla 24 əyar qızılla bəzənmiş smeklər var. Usta, usta, mən onlardan istəyirəm, usta. Gerçekten smek markası, İtalyan markası. Gerçekten süper bir marka. Usta, buna bak, bu kranta bak. Bu da smektendi. Evet. Bu da smektendi, bu da smektendi. Usta, ben smek istəyirəm, usta. Büyük Fırat'ta smekte pişirirsiniz yeməkləri. Smek yok ama. Onu demek işte daha yemeği satayım ben. Bir tek smek almazsınız. Bir tek smek almazsınız. Bəli, smek dünya markasıdır, İtalyan brendidir. Kainat Tədris Mərkəzi, Kainat Mental Tədris Mərkəzi. Uşaqların beyni 5-12 yaş arası inkişaf edir. Zihində sürətli hesablamayla biz uşaqlara sadəcə riyaziyyat öyrətmirik. Məsəl üçün, bunu verir uşaqlara 6-7 uşaqdır. Onlar bu şəkildə çəkirlər. Hərəsinin fərqli bir düşüncə tərzi olur. Amma heç vaxt biz demirik ki, səninki səhvdir və ya onunki düzdür. Biz deyirik ki, siz hamınız düzsünüz. Niyə? Çünki bir-birlərinə hörmətlə yanaşırlar və gələcəkdə də hər kəsin fikirlərinə eyni düşüncə ilə, eyni tərzdə yanaşsınlar deyə. Mən həmən telefon nömrəmizi söylüyürəm. 012-555-9070 Mərkəzi Univermağın yaxınlığında yerləşən Qaramanlı ayaqqabı brendi hal-hazırda mükəmməl bir kampaniyaya başlayıb. Siz də bizim ünvanımıza gəlin, ayaqqabıları ucuz qiyməti alın və eyni zamanda ayaqqablarla bərabər sizə 20 manat məbləğində Safiya bijuteriyasından bax belə aksesuarlar hədiyə olunsun. Çox gözəl aksesuarlarımız var. Qaramanlı ayaqqabı brendi həyatımızın yeni və vazkeçilməz rahatlığı. Və davam edirəm şirinlərlə, şirinlər günə baxan tumları. Gördünüz ki, az öncə burada gözünüzün qabağında açarı çıxartdılar, sonra da apardılar, getdilər. Biz də qaldıq yana-yana. Amma siz açın, alın, aparın, gedin, maşınınızı xotlayın və deyin ki, 40 qəpiyə almışam. Şirinlər günə baxan tumlarının içərisindəki Kia Rio sizin də xəyalınızı dəyişəcək. Böyük Fırat Türk restoranı 18 ildir ki, sizinlədir. Baxın, usta nələr eləyir orada. Usta Büyük Fırat'tan gəlib və hal-hazır, ay nə ləzzətlidir, usta. Şimdi ben burada fırından göğüşlerimizi çıkartacağım. Kameram arkadaş görürsə, baxaq. Şöyle bakın, şu gönlümə bakın, lezzete bakın. Bizim yemeklerimizin %90'ı fırında pişiyor, taş fırında. Büyük Fırat'ı Büyük Fırat'a yapan lezzetten bir tanesi de taş fırında pişmesi. Taş ocaklarda pişiyor. Taş ocaklarda pişiyor. Onda yemeğin tadı da başka olur usta ile. Evet. Bizde simekler pişirir daha da. Simek de tatlı ama bizde taş fırında. Bu şekilde getireyim. Simek. Oya Hanım, buyurun. Sizin bir çok güzel Türk kahvesi evet, demlemeniz var. Buna da çok yakışır var. Biliyor musunuz? Yani bak, bu güzel kekten sonra bence çok yakışır. Bak burada hazırdı Oya Hanım. Evet. Bu geldiğimizde, bu kalsın bizde onda. Ona göre sarışım, görüp geldiğimizde bizde kalsın. Bu tezelerden ise istemiyorum. Ama ağırlığından bilinir ki geldiğimizde. Gel demleyebilirsin ha kofi. Bak, bizde çay vardı, anladık. Eğer kahvenin yanında lokum yoksa demel o kahve kahve değil. Öyle. Lokum çikolata daha çok kullanılıyor ama esası lokumdur. Düz hazırlayıram ama sevmiyorum onu içmeyi. Sevmiyorsun, içmiyorsun. Ama kimin evine qonaq gelir? Bir yaxud dediğine neyi etmesem qonaq benden inciye. Teze orada qonaq gelirdik. Deyirdiler ki, orta şəkərli, acılı, nasıl içərsiniz? Bir də baxırdım, indi həm deyirdim ki, orta şəkərli olsun. Şəhərləndə acıdansa orta şəkərli olsun. Gəlir önündə qalırdı. Soyur, deyirdi ki, heç içmədiniz? Hə, küsürdülər. Yanılmaq, belə bir qurtum alırdım, 3 stəkan su içirdim. Çox bərk olur, ağa. Alışa bilmərəm. Oya xanım, başlayaq. Şöyle bir fincan için, şöyle dop dolu bir kaşık alıyorsunuz.
top dolu bir kaşık. Yakından götürürük mü onu dolu kaşığı? Tabii uşaklar. Lütfen. Aha. Şöyle bu ikincisi. İki tane böyle eğer dolu kaşık. Eğer tane kaşık. Benim bu çok kaşık hafif olduğu için. Bu hafif bir konağa bir kaşık. Bir konağa kaşık. Bir, ama bu hafif bir kahve olduğu için ben yarım şey daha ekliyorum. Çünkü bu çok hafif bir kahve. Orta şekerli istiyorsanız bir kesme şeker her bir fincan için. Bir kesme bir şeker. Kesme bir parça gent. Bir, iki gent. Bir parça, küçük parça. Bura koyuram. Bilirsen ne kadar ziyatlı olur. Düşün ki evde beş tane konağım var. Gelip soruşursan ki nece içeceksiniz? O da der ki, ben orta şekerli, o biri der ben sade. Bu der ki tam şekerli. Bu üç defa pişmelidir de o. Şöyle onun için herkes de cezveden çok olması gerekiyor. Yani bugünlük bu kadar. Ben size teşekkür etmek istiyorum. Sonda Jasmine Beauty Center'a bu saçlarıma göre Ülker stilistimize teşekkür ederim. Makyajıma göre Aynur Talıblı mucizeler yaradın. Aynur Talıblı'ya teşekkür ederim. Ve minnettarım Lady Sharma. Her zaman şarımlı olun. Sabah görüşürüz.